Salam değerli izleyiciler, hal-hazırda Ədliyyə Nazirliyinin qarşısındayıq. 20 ilin Nardaran hadisələrində həbs cəzası almış Abbas Hüseynin anası ilə bacısı etirazını bildirdilər. Həbsxanada yaxınları bilməmiş Abbasın xəbəri olmadan onlayna məhkəmə prosesi keçirilib, işkəncələrə məruz qalıb. Ona görə ana fəryad edirdi Ədliyyə Nazirliyinin qarşısında. Yarım saatdan çoxdur ki, ana içəridə qabuldu. İndi görə anaya nə vəd veriblər. Həm sizi kim qəbul elədi? Nədir, buranın işçiləri qabul elədi? Kim, hansı şöbə, harada qəbul, nə dedilər, sizə nə vəd elədilər? Fikrət müəllimin işçiləri, mavinləri qabul elədi. Ədliyyə Nazirliyinin mavini qəbul elədi? Qabul elədi, hə. Adı ki, nə idi xanım? Bilmirəm, dedi ki, buranın biri deyilsin İlqar idi. Mavinəm, narahat olmayın, biz bunu nəzarət uzaqlayacaq. Qışqırbağı lazım deyil, amma gəlib, sakitçilik deyil, lazımdır, nə lazımdır, gel kömək eləyək. Siz o Fikrət müəllimi mavini adlandırdığınız şəxsə, Fikrət müəllimi də yazdı ki, mənim qardaşım, mənim oğlum bir saylı cəza çəkmə müəssisəsində qışqırır. Dedim. Hapsizlik lazımdır dedim, sağ olsunlar. Dedi ki, bunu əvvəldəndən gəlib demək lazımdır. Sabah ya bir gün, inşallah 3-də dedim, dustağı, mənim fikrim budur, geçsinlər, dustağı yoxlasınlar. Dustağla danışsınlar. Dustaq məndən yaxşı bilər. Cəza çəkmə müəssisəsinə əlaqə saxladılar mı? Saxlamadılar, göy saxlayacaqlar. Yazdılar, cavab gözlədilər. Dedim, adam yollasınlar. Sizin bu yaxınlarda Abbas Hüseyinlə görüşünüz planlaşdırıldı? Yox, indi onu sabah bir günə telefon danışığınız olur. Telefon danışığı yəqin yox, olunmur. O sizə zəng edir. Yəqin eləyərlər də. İnşallah onların nəzarəti. Bilmirik, xəbərimiz yoxdur. Sağ olsunlar, qeydiyyata götürdülər. Valla hamı belə olsun da bilmirəm. Xanım, qeydiyyata götürdülər, sevinirsən, sağ olsun deyilər. Hər hazırda qardaşının vəziyyəti barədə sizə məlumat verildimi? Yox, saat 3-də inşallah bir xidmət olsa, pensiyalla görüşəcək. Amma tələblərimizi soruşdular ki, sağlamlığında ciddi xəsarətlər var. Onları nəzərə aldılar. Yerini döyülməyini, eləməyini dedi, bir gün, gün yarıma məlumat verilir. Rəhmə xanım, deyilin onlayla məhkəm olub. Hə, onlayla məhkəm olub. Bir heç kəsin xəbər olmuyor. Heç kəsin xəbər olmuyor, heç vəkilin də xəbər olmuyor. Bir ağır, öz işindən də ağır cəza. Elə 7 ildə oğlum ağır cəzadı idi də. İndi bir ili nə? Gətdilər, qoşdular. Bunların insafları yox, yadı yox. Nə bilim, məhkəmə bunların. Valla, İlham bu qədər... Hörmətli prezidentim bu qədər millətə hamısını yerbə yer eləyir, bilmirəm bunlar nə işini görür. Mən ancaq, mən heç nədən kömək istəmirəm, mən İlham Əliyevdən kömək istəyirəm, Mehriban xanımdan kömək istəyirəm, Fikrət müəllimdən kömək istəyirəm. Bu üçdən adamla, başqa bir də onlardan da kömək istəyirəm, bir də hüquq yatlarından kömək istəyirəm. Respublika prokurorundan kömək istəyirəm. Bu birilərdən mən kömək istəmirəm. Aşağı səviyyədəki adamlardan mən kömək istəmirəm. Mən o qədər getmişəm, gəlmişəm, mənə vəd veriblər, mən orada getmək istəmirəm. Gəldim bura, gəlmişəm bura, Fikrət müəllim nə iş görər, özü görər, yoxluyar. Ya istəyər, nümayəndə yoxluyar, gedər yoxluyar, tutaq danışdırır, onu da bilərlər. Da mən heç nə demirəm. Vəssalam. Allah kömək olsun. Amin, amin. Dəyərli izləyicilər, Rəhimə xanıma Ədliyyə Nazirliyindən vəd veriblər, Abbasın əlaqə saxlayacaqlar, saat 3 tamamda ailə ilə əlaqə saxlayacaqlar Abbasın vəziyyəti barədə. TV 8 Azərbaycan kanalımızı izləyin, həmin çəkilişlər TV 8 kanalında da izləyə bilərsiniz. Təşəkkür edirəm. İzlədiyiniz üçün sağ olun.